İnsanın kafir olmasının, dindən çıxmasının, küfrə düşməsinin səbəblərindən biri günahdır. İnsan günah vasitəsilə bəzən kafir olur, küfrə düçar olur. Siz deyə bilərsiniz ki, küfür etiqaddır. Yəni, insan Allahı inkar eləyir, Peyğəmbəri inkar eləyir, qiyaməti inkar eləyir. Bu bir etiqaddırsa, bunun əməllə nə əlaqəsi var? Axı, niyə hansısa əməl eləyəndə insanın etiqadı dəyişir, fikri dəyişir? Axı, fikrin əməllə nə əlaqəsi var? Məsələ burasındadır ki, Quran məntiqinə görə günahla fikrin, əməllə fikrin birbaşa əlaqəsi var. Fikir əməldən müstəqil deyil, fikrin formalaşmasında əməlin təsiri müstəsnadır, birbaşadır. Günah insanın fikrinə təsir qoyur. Görürsən, insan Allaha inanır, Peyğəmbərə inanır, qiyamətə inanır. Neçə il keçir, günah üstündən günah eləyir, nəticədə etiqadı zəifləyir və insan başlayır inandığı şeyləri inkar eləməyə. Məsələ burasındadır ki, bu dünənə qədər dəlilli sübutu var idi Allahın varlığına, bugün o dəlil yoxdur. Dəlillər öz yerində qalıb, amma günah ürəyi qaraldır və insan dəlillə qəbul elədiyi həqiqəti qəlbən qəbul eləyə bilmir və küfrə düçar olur, imandan çıxır. İnsanların imansızlığının kökündə çox zaman günah dayanır. Günaha görə insanlar dindən çıxırlar. Bəlkə buna görədir ki, indiki dövrdə müsəlman cəmiyyətlərində çalışırlar günahı təbliğ eləsinlər, günahı yaysınlar. İmam Hüseyn əleyhissalamın qatilləri var idi, 30 min qoşun. O 30 min qoşunun çoxsu keçmişdə iman əhli olub, namaz qılan olublar. Əvvəlləri. Onlar əvvəldən etiqad cəhətindən kafir olmayıblar, onlar Allaha inanıblar əvvəllər, ibadət eləyiblər. Hətta bəziləri Kərbəlada da ibadət eləyirdi. Amma etiqad cəhətindən onlar kafir oldular, nəyin nəticəsində? Günah səbəb oldu buna. Həzrəti Zeynəb Yezdin məclisində danışırdı. Yezdin məclisində danışanda onlara bu ayəni oxudu. Buyurdu, o kəslər ki, günah elədilər, onların aqibəti bu oldu ki, Allahın ayələrini inkar elədilər və Allahın ayələrini məsxərə elədilər. Yəni, günah səbəb oldu, siz Hüseynin qatili oldunuz. Bir gündə insan imam qatili olmaz. Əvvəl etiqadlı adamdır, ona görə deyiblər həmişə dua eləyin ki, Allah axırımızı xeyr eləsin. Bugün biz bu məclisdə oturmuşuq, namaz qılırıq, ibadət eləyirik, heç kəs zəmanət vermir ki, sabah ya biri gün ya 5 il sonra biz bu etiqadda qalacaq ya yox. Günah səbəb olur ki, insanın etiqadı zəifləyir və nəhayətdə gəlir İmam Hüseyn ağaya düşmən olur. Ona görə bizə hey deyirlər, təqva, təqva, təqvadan danışın. Hər cümə xütbəsində insanların yadına salın. Usikum bi təqvallah. Sizə təqvanı nəsihət edirəm. Peyğəmbərlərin hamısı hey bu sözü vurğulayır. Çünki təqva olmasa bir gün iman gedəcək. Günah təqva nədir? Təqva insanı günahdan saxlayan qüvvədir. O aradan geçsə, günah günah üstü olacaq, sabah görəcəksən, deyəcək, Allah da yoxdur. Vallahi bu sizə qəribə gəlməsin. Çox ibadət əhli olub ki, ölən anda Allah inkar eləyiblər. Nəyin nəticəsidir? Günahın nəticəsidir. Ona görə bizə deyiblər ki, yaxşı işlə günah, günahdan çəkinmək, namaz və haram tikə yeməmək. Hansı üstündür deyiblər, günahdan çəkinmək, yaxşı işi görməkdən üstündür. Namazdan üstün budur ki, haram eləməyəsən, günah eləməyəsən. Ümumiyyətlə, ibadətlərin hamısı elə insanı günahdan çəkindirmək üçündür. Dəlil Qurandır. Quran buyurur, İnnəs səlatə tənha anil fəhşai vəl münkər. Gündə 5 dənə namaz qılın, nəticə nə üçündür bu? Ki, namaz sizi çirkinlikdən saxlasın, günahdan saxlasın. Namaz da elə bunun üçündür. Oruc sizə vacib edildi. Oruç tutun bir ay zəhmət çəkin nəyə görə? Ki, siz təqvalı olasınız. Oruz bunun üçündür ki, sizdə güc yaransın, günah eləməyəsiniz.
Bütün vacib ibadətlərin axırı gəlib günahdan çəkinməyə çıxmasa, ibadətin heç bir xeyri yoxdur insan üçün. O zirvələrə ucalmağın bir yolu var, insan diqqət eləyə, Allahın rizayəti olmayan işə getməyə və bunu təkrar-təkrar deyirik, amma çalışaq dediyimizə əməl eləyək, eşitdiyimizə əməl eləyək. İnsan var toy günü, ən bədbəxt günüdür, çünki eş-işlət məclisi təşkil eləyib, haram süfrə açıb, amma deyirlər, bugün filan kəsin xoşbəxt günüdür. İnsan da var öldüyü gün ən xoşbəxt günüdür, çünki Allahına qovuşur. O xeyirlə şər nisbi məsələdir. Xeyri xeyir eləyən bizim əməlimizdir, şəri şər eləyən bizim günahımızdır. Nə ziyanlar var günahın ucbatındandır, nə ziyanlar var dünyada. Günah da insanı zəlil eləyir, qiymətsiz eləyir, dəyərdən salır. Allah yanında hörmət qazanmaq, biz hərdən deyirik, məsələn, hörmət qazanmağın yolu budur. Allah yanında istəyirsən hörmət qazanasan, Allahın sənə hörməti olsun, onun bir yolu var. İnnə əkrəməkum indəllah ətqakum. Allah buyurur ki, sadədir yolu, mənim yanımda hörmətlilər, Allahdan çəkinib günah eləməyənlər, təqvalı insanlardır. Allah buyurur Quranda ki, o kəslər ki, onların tərəzisi yüngül gəldi qiyamətdə, onlar ziyankar insanlardır. Çünki bizim ayələrimizə zülm elədilər. Qiyamətdə tərəzinin yüngül gəlməsi bilirsiniz nədir? Yəni, adam özü yüngüldür. Tərəzidən söhbət getmir. Yəni, mən yüngüləm, Allahın yanında qiymətim yoxdur. Allah mənə nəzər eləmir. Əl-əl-əs-salam deyir ki, ən çox qorxduğum budur ki, qiyamətdə mənə baxmayasan, nəzər eləməyəsən. Gedən Peyğəmbərin yanına Peyğəmbər üzün çevirəm. Bu Allah dostları üçün ən böyük əzabdır. Hər günaha görə Allahın peyğəmbər adamdan üz döndərməz. Tövbəsiz günahlara görə. Ona görə tövbəni az şey saymıyorsun. Hasan getdin dün ilahi bağışda, bil ki, böyük neymət verib Allah sənə. Bu bağışdanı deyə bilirsənsə böyük şeydir. Deyirlər, insanın iki şey islah eləyər insanı. Günahkar adamı, bunu mən çox demişəm, bir daha da deyim. Deyirlər, günahkar insan axırı xeyr olar iki şeylə. Bir budur ki, tövbə eləyə, bir də əhl-i beytin məhəbbət ürəyində olur. Bu iki şey qalıbsa əlində, günahkar da olsa düzəlmə ehtimalı çoxdur var. Nə zaman tövbə eləmədi, günah elədi, günahı günah üstündən təkrar elədi, bil ki, uçurumun kənarındadır. Günah insanı Allahdan uzaqlaşdırır və insanı zəlil eləyir. İnsanın qəlbini öldürür. Qəlb öləndə də Quran buyurur, haqq sözü insan eşitməz. Quran buyurur, haqq sözü sən onlara çatdıra bilməzsən, ölülərə. Bəziləri bunu deyir ki, ölülərə Yasin oxumaq olmaz. Çünki Quran deyir, ölülərə sən haqqı çatdıra bilməzsən, mənası başqa şeydir. Allah buyurur, qəlbi ölmüş adamlar, günahla qəlbini öldürmüş insanlar haqq sözü eşitməyəcək. Onların ruhu ölüb, onlar gəzirlər, amma ölü kimidirlər. Onlar haqq sözü eşitməzlər. Balaca diqqətsizlik görürsən insanın bütün əməllərini bərbad edir.